Bu dərs digər dərsin ikinci hissəsidir. Azərbaycanın göllərini keçəcəyik indi. Azərbaycanda 700-ə yaxın göl var və bu göllərin əksəriyyəti quruyur, yay aylarında quruyur. Və Azərbaycanın gölləri mənşəyinə görə qruplara ayrılır. Mənşəyinə görə göllər tektonik, buzlaq, uçqun və sürüşmə, relikt, çay-dərə və s. mənşəli ola bilər. Başlayaq tektonik mənşəli göllərdən. Tektonik mənşəli göllərə Abşeron və Qobustan ərazisindəki göllərin əksəriyyəti, Böyük və Kiçik Ala gölləri və Acınahor gölünü göstərə bilərik. Ümumiyyətlə gəlin bir-bir sayım. Kiçik Ala göl, Böyük Ala göl, Ala göllər, Acınahor, Masazır, Böyük Şor gölləri tektonik mənşəli göllərdir. Bu göllərdən Ala göllər, yəni Kiçik Ala göl, Böyük Ala göl, bunlar vulkanik tektonik mənşəli göllərdir. Yəni yalnızca tektonik mənşəli deyil. Böyük və Kiçik Ala göl şirin sulu göllərdir. Digər göllər Masazır, Böyük Şordur, Acınahor göldür. Bunlar isə şorsulu göllərdir. Böyük Ala göl okean səviyyəsindən 2729 metr hündürlükdə yerləşir. Kiçik Ala göl isə 2739 metr hündürlükdə. Bunlar əsasən yağış və qar suları ilə qidalanırlar. Abşeronun gölləri, yəni Masazır, Böyük Şor, Acınahor və s. bu göllər isə şorsulu göllərdir dedik və əsasən yeraltı yağış və texnogen sularla qidalanırlar. Abşeronun göllərindən duz istehsalında istifadə olunur və yod brom xammalı hesab olunur. Uçqun və yaxud da sürüşmədən yaranan göllərə əsasən dağlıq, qismən də dağətəyi ərazilərdə rast gəlinir. Kiçik Qafqazda Göygöl, Maralgöl və Ağgöl, Naxçıvan ərazisində isə Batıbat və Qanlı gölləri bu göllərə aid. Ümumiyyətlə Göygöl necə yaranıb? 1139-cu ildə güclü bir zəlzələ baş verir və bu zəlzələnin nəticəsində Kəpəz dağında bəzi uçqunlar baş verir. Və uçqunların nəticəsində Kəpəz dağından qopan qayalar və daşlar Ağsu çayının qolunun qarşısını kəsir. Beləliklə də uçqun mənşəli göllər əmələ gəlir. Bu göllərə Göygöl, Maralgöl, Zəligöl, Şamlı göl, Ördək göl, Ceyran göl və s. aiddir. Onu da qeyd edeyim ki, Azərbaycanın ən dərin gölü Göygöldür. O 1556 metr hündürlükdə yerləşir və meşə landşaftında yerləşir. Maralgöl isə 1902 metr hündürlükdə yerləşir, o isə Subab çəmənliyi qurşağındadır. Və Ağsu çayı Maral gölündən başlayaraq Göygölə tökülür. Naxçıvanda yerləşən uçqun mənşəli Batabat gölü isə 2424 metr hündürlükdə yerləşir və dağ çəmən landşaftında yerləşir. Naxçıvan çay Batabat gölündən başlayır və Araz çayına tökülür. Qanlı göl isə 2500 metr hündürlükdədir. O da Batabat göl kimi dağ çəmən landşaftında yerləşir. Naxçıvan çayın qolu olan Kükü çay bu çaydan başlayır. Onu da qeyd edeyim ki, Qanlı və Batabat gölləri hər ikisi də Şahbuz rayonu ərazisində yerləşir. İndi gəlin görək çay-dərə mənşəli və yaxud da axmaz göllər hansılardır? Bunlara Candar göl, Ağgöl, Sarısu gölü, Hacıqabul gölü və Duzdağ gölü aiddir. Xəritədə də fikir versəz görərsiniz ki, bu göllərin hər biri Kür çayının sahilində yerləşir. Çünki bu göllər Kür çayının meandırlı yatağı boyunca yerləşirlər. Bunlara həm də Kür çayının axmazları deyilir və Kür çayının səviyyəsi qalxdıqda bu göllərin sahəsi artır. Quraqlıq dövrdə isə onların sahəsi azalır və suları daha da şorlaşır. Bunlardan yalnız Candar göl okean səviyyəsindən yuxarıda yerləşir, digərləri isə okean səviyyəsindən aşağıda yerləşir. Candar göl okean səviyyəsindən 380 metr hündürdədir. O, Ağstafa rayonunda yerləşir və Gürcüstanla sərhəddə yerləşir. Sarısı gölü sahəsinə görə Azərbaycanda ən böyük göldür və İmişli rayonu ərazisində yerləşir. Bu göllərlə bağlı maraqlı bir məlumat da sizə çatdırım. Deməli, bu göllər suların səviyyəsi düşdüyü vaxt, yəni Kür çayında suyun səviyyəsi az olduğu vaxtlarda suları şortəhər və yaxud da şor olur. Digər dövrlərdə isə, yəni Kür çayının bol sulu olduğu dövrdə bu göllərə şirin su dolur və onların suyu şirin olur. Buzlaq mənşəli göllərə isə Şahdağ, Bazardüzü, Tufandağ, Qapıcıq, Murovdağ və Dəli dağın yüksək dağlıq ərazilərində 2800-3500 metr hündürlüklərində rast gəlinir. Bu göllərə misal olaraq Qəbələ rayonu ərazisində yerləşən
Tufan gölü göstərə bilərik. Buzlaq mənşəli göllər adından da gördüyünüz kimi buzlaqlarla qidalanır. Son olaraq liman və yaxud da laqun mənşəli göllərə baxaq. Bu göllər əvvəllər Xəzər dənizinin bir hissəsi olub, daha sonra ondan ayrılan hissələrə deyilir. Bu göllərə misal olaraq Ağzıbir Çala gölünü göstərə bilərik. Bu göl Şabran rayonu ərazisində yerləşir və Dəvəçi çayı bu gölə tökülür. Və Respublikamız ərazisindəki çaylar şor sulu və şirin sulu olmaqla iki qrupa ayrılır. Mən bunlardan şor sulu olanları sayacağım, digərləri şirin suludur. Deməli, şor sulu olanlar Ağzıbir Çala, Kürdaxanı, Masazır, Böyük Şor, daha sonra Xocasəndi, Qanlı göldür, Sarısu göldür, Hacıqabul, Mehmana, Ağgöl və Acınohur gölləridir. Digərləri isə şirin suludur.